Deməli, hal-hazırda mən videonu Gəncə şəhər Abbas Səhəd adına bir saylı xəstəxananın hemodializ şöbəsindən paylaşıram. Biz 255 xəstə hemodializ alırıq, tək və çift günləri. Və hər ismində 20 xəstə olmaqla 2 zalda 40 xəstə qoşuluruq. Hal-hazırda bizim zalda şübhəli variant var, 4 dənə xəstə qoşulub, qızdırmalı, öskürəkli və s. Şöbə müdürü analiz götürmür xəstədən. Çağırırıq, zala girmir. Bu azmış kimi səhiyyə idarəsinin müdürü Nazim Həkim başda olmaqla dializ şöbə müdürü Səbinə doktor birlikdə gecə saat 10-da xəstələr çıxandan sonra və bu gördüyünüz bu böyük zalda 20 nəfər izalı gətirib xəstə qoşurlar. Və bunu da xəstələrdən gizli edirlər. Artıq əvvəl bir dənə xəstə var idisə qarşısına almadılar. Xəstələr hədsiz dərəcədə çoxalır. Tibbi personala da çıxıb və bunun qarşısı alınmır. Özcə vaxtı təbib və digər təşkilatlar virusun artmasının qarşısını alınması üçün gündə danışırlar. Amma mən təbib təşkilatına da müraciət elədim. Yerli səhiyyədə də müraciət elədim. Heç biri baxmır. Heç biri bunun qarşısını almır. Mən xahiş edirəm. Dövlət strukturlarından başa cənab prezident olmaqla səhiyyə nazirimiz yox kimi bir şeydir. Baxmır. Bizə köməklik eləsinlər. Yəni bu bilirsiniz nətərdir. Hal-hazırda 250 xəstədən söhbət gedir. 250 xəstənin ən azı bir 4 nəfər ailəsindən söhbət gedir və onun gəlib getdiyi adamlardan söhbət gedir, maşınlardan söhbət. Bu qədər öz başınaçılıq hara gedir bilmirəm. Heç kim baxmır, şöbə müdürünə deyəndə deyir məni Gəncə şəhər səhiyyə təşkilatı arxamda durub, heç kim mənə heç nə edə bilməz. Mən xahiş edirəm xəbərlər, digər saytlar bu videonu paylaşsınlar. Yəni bu qədər öz başınaçılıq, şöbə müdürü bizim zala koronaviruslu xəstəni qoşur gecələri. Amma ki, biz çağırıb müraciət eləyirik, şöbə müdürü bizim müraciətimizə baxmır, gəlmir zala. Çünki bizim zalda koronaviruslu xəstələr və şübhəli xəstələr olur. Müdürdən başqa da şöbəmizdə həkim də yoxdur. Həkimi pilus, bizim dərmanlar çox az verilir, hədsiz dərəcədə yox dərəcəsindədir. Bizim xəstələrin axırı nə olacaq bilinmir. Biz xahiş edirik səhiyyə təşkilatından, təbib təşkilatından, tibbi sığortadan, cənab prezidentdən və digər bu işçilərlə bağlı olan insanlardan bizə 250 nəfər və onun ailələrinə köməklik edin. Bizə yol görsədin. Bu qədər öz başınaçılıq ola bilməz. Çünki dəfələrlə bizə məlumat verir ki, sizin xəbəriniz olmadan mən gecələr gətirib xəstə qoşuram. Və bu tibbi personal da məcbur eləyir ki, siz ya bu xəstəni qoşmalısınız, ya işdən çıxardacağım. Bu nə deməkdir? Mən başa çıxmıram. Adelin otaq var, tək otaqlar. Qoşmurlar, obşizala qoşurlar ki, bir ucudan dializ xəstələrinin ölümünə səbəb olsunlar. Mən xahiş edirəm, adlarını saydığım təşkilatlar və digər orqanlar bu işləri araşdırılsın. İstər virusların yayılması, istər də dializə gələn dərmanlar, innovasiya mərkəzi başda olmaqla yoxlanılsın. Mən sizlərdən çox-çox xahiş edirəm.